Salam, hər vaxtınız xeyir. Bu videoda Temudan sifariş verdiyim məhsulun Smart Customs üzərindən bəyan edilməsi prosesini göstərəcəm. Əvvəllər bu mövzuda bir neçə video paylaşmışam, lakin bu dəfə bəzi yeniliklərə və tez-tez qarşılaşılan suallara xüsusi diqqət yetirəcəm. İlk olaraq məhsul sayının necə yazılması mövzusuna toxunmaq istəyirəm. Bəzi izləyicilər yazır ki, ən bahalı məhsulu seçdim, onu sifariş vermişdim, amma miqdarı 1 göstərdim. Əslində bu tam səhv deyil, çünki Temu məhsulları adətən bir paketdə göndərilir. Buna görə də bir ədəd kimi göstərmək texniki baxımdan qəbul edilə bilər. Lakin bəyannamədəki miqdar bölməsi konkret məhsulun sayını soruşur. Mən özüm şəffaflıq üçün həmişə sifariş etdiyim məhsulun əsl sayını yazıram. Bu videoda da məsələn 3 ədəd sifariş verdiyim üçün miqdarı 3 olaraq göstərəcəm. Digər bir yenilik isə, hərçənd ki bu bir müddət əvvəldən mövcud olmuşdur, bu yenilik valyuta seçimi ilə bağlıdır. Əvvəllər bəyan zamanı AZN seçimi yox idi. Manatı Google'da AZN to dollar yazaraq çevirirdik və dollar kimi invoice yerində yazırdı. Lakin artıq AZN, yəni Azərbaycan manatı valyutası siyahıya əlavə olunub və bu videoda bu dəyişikliyi də göstərəcəm. Eyni zamanda qeyd etmək istəyirəm ki, bəyannamədə mütləq şəkildə ən bahalı məhsulu seçmək məcburiyyəti yoxdur. Bəzən izləyicilər deyir ki, mən sifariş etdiyim məhsulların içindən ən bahalısını seçməmişəm, görəsən mən səhv bəyan etmişəm. Xeyr, əgər bəyannamə zamanı digər məlumatlar düzgün qeyd olunubsa, ən bahalı məhsulu seçmək məcburiyyətində deyilsiniz. Hansı məhsulu bəyan etmək istəyirsinizsə, onu seçib bəyan edə bilərsiniz. Əsas odur ki, düzgün məlumatları verəsiniz. İndi isə keçək bəyannamənin şəkillər üzərindən hazırlanması və bu prosesin addım-addım izahına. Deməli dostlar, Smart Customs sərtliğinə daxil olduqdan sonra həmişəki kimi elektron ticarət sadələşdirilmiş bəyannaməyə daxil olursunuz. Mən əvvəldən sifariş verdiyim məhsulu bəyan etmişəm. Bu videoda isə artıq həmin videonun üzərində məlumatları sizlərlə bölüşəcəm. Deməli, həmişəki kimi ilk öncə elektron sadələşdirilmiş bəyannaməyə daxil olduqdan sonra açılan pəncərədə bağlamaların və bəyan edilməmişlərdən ibarət 2 bölmə qarşımıza çıxır. Bəyan edilməmişlərə daxil olursunuz və burada həmin sifariş verdiyiniz məhsulun bəyannamə bildirişini görürsünüz. Sifariş verdiyiniz məhsullar haqqında bəzi məlumatlar qeyd olunmuşdur. Məsələn, toxunmuş geyim, aksesuarlar, incilər, qiymətli daşlar və s. kimi məlumatlar əks olunub. Deməli, siz bəyan edərkən bu məlumatlardan da istifadə edə bilərsiniz. Bu arada invoice qiymətində yazacağınız məbləğ burada qeyd olunur və məhsulun miqdarında da yazacağınız ədəd burada qeyd olunmuşdur. Artıq bəyan etmək əvvəlki qaydadan da qat-qat çox rahatdır. Davam edirik. 4 mərhələdən ibarət bəyannaməmizin 1-ci mərhələsindəyik. Bu bölmədə nömrəmizi sıfırsız yazıb irəli düyməsini sıxırıq. Davam edirik. 2-ci mərhələdəyik. 2-ci mərhələdə isə bütün məlumatlar avtomatik əks olunmuşdur. Siz heç bir şeyə toxunmadan irəli düyməsini sıxırsınız. Ekranda görürsünüz ki, bağlamanın izlənmə kodu avtomatik yazılıb, bağlamanı gətirən post və ya daşıyıcı şirkətin adı avtomatik yazılıb, malı göndərən ölkə Temu, yəni Çindir. Bu da avtomatik yazılıb. Satıcının adı da avtomatik yazılmışdır. İrəli düyməsini sıxırsınız heç bir şeyə toxunmadan. 3-cü mərhələdə isə malınız haqqında məlumatları əlavə etməlisiniz. 3-cü mərhələdəyik. Əlavə edin düyməsini sıxaraq bəyan edəcəyiniz məhsulu daxil edirsiniz. Məsələn, mən paltar sifariş eləmişəm. Bu arada sifariş etdiyim məhsulları da göstərim sizə. Temuya daxil oluram. Sifarişlərin bölməsindəki sifariş etdiyim 3 məhsulu sizə göstərirəm. Gördüyünüz kimi ikisi uşaq paltarıdır, biri isə bilərzikdir. Burada da qeyd olmuşdur. 31 manat 98 qəpik 3 məhsul. Və indi mən məhsulları bəyan etmək üçün mən burada paltar seçməliyəm. Mənə ən rahatı hansı məhsulu bəyan etməkdirsə, ondan başlayıram. Qiymətin daha baha olmasının heç bir əhəmiyyəti yoxdur. Məsələn, paltar. Yubkanı bəyan edəcəm. Ona görə də paltar seçdikdən sonra ətək seçməliyəm. Ətəyi də seçdikdən sonra ümumi invoice qiyməti yerinə Temuda bayaq göstərdiyim kimi 31.98 manatı və 3 məhsulu qeyd edərək bəyan edəcəm. Bayaq da qeyd etdiyim kimi istənilən məhsulu seçirəm. Invoice qiyməti yerində orada yazılan məbləği seçirəm və miqdar yerində də orada yazılan miqdarı seçərək bəyan edirəm. Valyuta artıq manat mövcud olduğu üçün manat seçirəm. Daha sonra miqdarı qeyd edirəm. Sifarişimizdəki hər hansı bir məhsulu seçdik. Paltar, ətək, invoice qiyməti də orada yazılan məbləği yazdıq. Daha sonra artıq Azərbaycan manatı olduğu üçün valyutamızı da seçdik. Dollar yazmaq ehtiyac deyil. Daşıma xərci bölməsinə də toxunmursunuz. Miqdarı da istəyən 1 yazar, istəyən məhsulun sayını yazar. Bu qədər sadə. Əlavə edin düyməsini sıxmaqla bəyanı yekunlaşdırırıq. Və beləliklə dostlar, mənim sifariş etdiyim məhsulun ümumi qiyməti 18 dollar 81 sent elədi. Lakin məhsulu manatla sifariş etdiyim üçün bəyannamədə də manat valyutasını seçmişəm. Bunu sistem özü hesablayır. Və sonunda kuryer işarəsini seçərək sifarişinizin daşınmasını da kuryer şirkətinə həvalə edirsiniz
ümumilikdə bəyannamə yekunlaşmışdır. Burada qələm işarəsi isə bəzən 5 dəqiqə aktiv olur, bəzən 10 dəqiqə aktiv olur. Amma mən bu bəyannaməni izlədim. Məndə hətta bir gün sonra da bu qələm işarəsi mövcud idi. Bilmirəm, yeni qaydalara görə bu qələm işarəsini hələ ki yığışdırmırlarmı? Çünki səhv bəyanlar adətən çox olur. Bəlkə sifariş verənlər üçün bu qələm işarəsini ümumiyyətlə yığışdırmağı dayandırıblar ki, səhv bəyannamələr zamanı insanlar düzəliş eləyə bilsinlər və ya da silib yenidən bəyan etsinlər. Yəni sırf bu bəyannaməmdə sifarişi bəyan etdikdən bir gün sonra da hətta hal-hazırda hindi də baxıram. Bəli, hindi də baxdım. Yenə də bu qələm işarəsi və zibil qutusu işarəsi hələ də mövcuddur. Deməli, düzəliş etmək və silib yenidən bəyan etmə işarəsi hələ də durur. Siz də rəylər bölümündə öz qeydlərinizi edərsiniz. Yəqin ki, təkcə məndə belə olmaz. Ümumilikdə belə olmuş olar. Təbii ki, bu da bir çoxlarımızın səhv bəyan etməsi nəticəsində bu addım atılmışdır. Çünki bəyan səhv edildikdə iş uzanır. Ya daşıyıcı şirkətlə əlaqə saxlamalı olursunuz, ya gömrüklə əlaqə saxlamalı olursunuz və hətta sənədlərlə gömrüyə də yaxınlaşmalı olursunuz. Ona görə bu işarələrin uzun müddət burada qalmağı məncə çox yaxşı addımdır. Videonu buraya qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanala dəstək olmaq üçün bəyənib paylaşmağı unutmayın. Sağ olun, salamat qalın.